Avropa çempionu Nazim Babayev Fransanın Lviv şəhərində keçirilən atletika üzrə beynəlxalq turnirdə iştirak edib. Yarış Tokyoda keçiriləcək yay olimpiyonlarının lisensiya xarakteri daşıyıb. Üst təkanla tullama növündə mübarizə aparan Nazim Babayev yarışda 17,15 metr nəticə göstərərək olimpiyada lisensiya qazanıb. Atletimiz göstərdiyi bu nəticə ilə hazırda yarışda ikinci pillədə qərarlaşıb. Nazim Babayev fevralın 15-də İstanbulda keçirilən Balkan çempionatında qızıl medal qazanıb.